Ceyran Batan'da ferdi fermada tavan çöküb, 16 baş iri buynuzlu heyvan tələf olub. RTV APO istinadən xəbər verir ki, hadisə Ceyran Batan bağları adlanan yaşayış massivində Abbasov yadigara məxsus ferdi fermada qeydə alınıb. Laçın rayonundan olan məcburi köçkünə məxsus ferdi fermada bugün günorta saatlarında uçan beton tavan iri buynuzlu heyvanların hamısını tələf eləyib. Qeyd edək ki, heyvanlar köhnə tikilidə olub. Hadisəyə səbəbsə beton piltənin çökməsi olub. Fakt araşdırılır.